Verilişin sponsoru Modern Hospital'dır. Salam, hər vaxtınız xeyirli olsun istəyirik tamaşaçılar. Sağ olsun növbəti buraxılışı efirdədir. Efir dəqiqələrimizi izləyərkən diqqətiniz bizdə olsun. Çünki bugün də sizə çox maraqlı, biri-birindən daha məlumat verən maraqlı mövzular gözləyir. Və həmişə olduğu kimi verilişimizə başlamamışdan əvvəl bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, siz Sağlıq Olsun proqramında Modern Hospital'ın sponsoru ilə baxırsınız. Modern Hospital'ın adı artıq sizə məlumdur. Modern Hospital yenilikləri ilə məşhurdur. Bugün də Modern Hospital'da Modern Doğum Evi fəaliyyətə başladı. Modern Doğum Evi modern texnologiya ilə tam təchiz olunmuşdur. Və burada çalışan mütəxəssislər tanınmış praktik Azərbaycan akşer-ginekologları, eləcə də neonatologlarıdır. Siz Modern Hospital'da öz arzunuza çataraq ana olmaqla həm uşağınızın, eləcə də özünüzün sağlamlığına təm zəmanət almış olursunuz. Modern Hospital Özəl Xəstəxanası tibbin ən yeni nailiyyətləri ilə xalqımızın xidmətindədir. Dünya standartlarına cavab verən hər növ müasir avadanlıqlar, bütün növ müayinə və müalicələr, laborator təhlillər, təcili tibbi yardım, təbabətin modern ünvanı Modern Hospital. Və verilişimizin birinci bölümünə keçid almaq istəyirəm. Təbii ki, mövzumuz Modern Hospitaldan olacaq. Doğuşla əlaqəsi də olmasa, qadınlara həsr edilmiş bir verilişdir. Mövzumuz süd vəzi xəstəlikləri. Təbii ki, söhbətin daha maraqlı keçməyindən ötü studiyamıza qonaq dəvət etmişik və qonağımızı böyük məmnuniyyətlə sizə təqdim etmək istəyirəm. Studiyamızın bu iki qonağı Modern Hospitalın mamoloqu Mayılova Aygün xanımdır. Aygün xanım, studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun. Süd vəzi xəstəlikləri qadın orqanı, xüsusilə reproduktiv sistem xəstəlikləri arasında ən qabaqcıl yer tutur. Səhv eləmirəmsə, 10 qadının 7-sində, 8-sində süd vəzinin istər xoş, istər də bəd xəstəli törəmələrinə rast gəlinir. Mən istərdim verilişimizi elə xoş xasiyyətli xəstəliklərdən başlayaq və ilkin olaraq sualım buna ünvanlanır. Hansı xoş xəstəli şişləri var süd vəzinin? Süd vəzinin xoş xəstəli xəstəliklərindən ən çox yayılmış fibrokistik xəstəlikdir. Süd vəzinin fibroadenomaları, duktal ektaziyalar, axar daxili papilomalar, mastitlər, qamartomalar və süd vəzinin spesifik infeksion xəstəlikləri vardır. Bunlar içərisində ən çox yayılmış və ən çox rastlaşdığımız xəstəlik süd vəzinin fibrokistik xəstəliyidir. Bu xəstəlik 35-40-50 yaşlar arasında olan qadınlar arasında çox rast gəlinir. Xəstəliyin əsas deməli etioloji faktoru hormonal faktorlardır. Belə ki bildiyimiz kimi qadın orqanizmində deməli həyatının çox hissəsi reproduktiv dövrə əhatə etdiyinə görə bu dövrdə də hər ay mütəmadi olaraq estrogen hormonlarının təsirinə məruz qalır və bu hormonlar da süd vəzində müəyyən dəyişikliklər törədir ki, bunun nəticəsində də qadının yaşı artdıqca onun da fibrokistik xəstəliyin yaranma ehtimalı da artmış olur. Aygün xanım, bu süd vəzi xəstəlikləri qeyd etdiniz ki, xüsusilə reproduktiv yaş dövründə olan xanımlarda, yəni 40 yaşından yuxarı daha tez-tez rast gəlinir, amma bütün xəstəliklərdə olduğu kimi süd vəzi xəstəlikləri də cavanlaşıb. Yəni gənc xanımlarda, gənc qızlarda belə süd vəzinin kistaları çox aşkar edilir və bunlar onu qorxudur. Çünki hamı elə bilir ki, süd vəzinin kistası şişləri bəd xəstəli törəməyə keçmə ehtimalı var və bu təhlükə onları gözləyir. Ona görə də səhfən həkimə, yəni ixtisaslı, qeyri-ixtisaslı həkimə müraciət edir. Bu da onların əməliyyatla ən uzağı nəticələnməyinə gətirib səbəb olur ki, bu da ki, səhv bir addımdır. Mən istərdim, bu xəstələr, bu xəstəliklər, o fibrokistik adenomalar dediniz, fibrokistik xəstəliklər, bunlar xüsusilə xanımlara hansı şikayətlər verir? Fibrokistik xəstəliklər zamanı əsas şikayətlər süd vəzilərində ağrıların, şişkinliyin olması və axıntıların olmasıdır. Xəstə müraciət edərkən ilk növbədə ağrının xarakterini aydınlaşdırmaq lazımdır, davam etmə müddətini aydınlaşdırmaq lazımdır. Menstrual siklə əlaqədar olan ağrılar fizioloji ağrılar hesab olunur və heç bir müdaxilə tələb etmir. Ancaq davamlı ağrılar, hətta ağrı kəsici qəbulunu tələb edən ağrılar artıq patoloji ağrılar hesab olunur ki, fibrokistik xəstəliyin əsas klinik simptomlarıdır. Digər klinik əlamət
südvəsindən axıntıların olmasıdır. Bu zaman əsas diqqət etdiyimiz məqam axıntının öz başına, yəni spontan olaraq olmasıdır. Xəstənin öz müdaxiləsi ilə yaranan axıntı heç bir əhəmiyyət kəsb eləmir. Və axıntı bu zaman şəffaf, sarımtıl, yaşıl, bozuntul rəngli olan axıntılardır ki, bunlar fibrokistik xəstəlik üçün xarakterikdir. Və şübhəli axıntılar mütləq material götürülərək histoloji müayinəyə göndərilməlidir. Bəlkə də bizi izləyən tamaşaçılarımızın, xüsusilə xanımların bəlkə bir sualı ola bilər. Nədir bu, nədən ibarətdir? Çox xanımlar deyir ki, mənim uşağım olub 2 il bundan qabaq, il yarım bundan qabaq, hələ də döşümdən süd kəsilmir. Bu, həmin axıntılar bununla qarışıla bilərmi, yoxsa o ayrı bir axıntıdır? Yox, yəni o süd kəsilməməyin səbəbi prolaktin hormonunun yüksək olması ilə bağlıdır ki, bu hormonun yüksəlməsi qəbul olunan dərmanlarla bağlı ola bilər və hipofizdə hər hansı bir mikro və yaxud da makro adenomların olması ilə bağlı ola bilər ki, bunu da həm prolaktinin, həm də hipofizin müayinəsi nəticəsində dəqiqləşdirilir və bu zaman axıntı iki tərəfli olur, hər iki süd vəzindən olur və ağ süd şəklində bütün axarlar gələn axıntı şəklində müşahidə olunur. Amma fibrokistik xəstəliklərdə isə axıntının xarakteri fərqli olur, süd şəklində olmur, dediyim kimi müxtəlif yəni rənglərdə olur və bu axıntılar tək axarlardan axır. Yəni bu vacib deyil ki, bu xəstədə bir ağır olsun, diskomfort olsun, sadəcə axıntının olması belə xəstəliyin əsas simptomu ola bilər. Amma bu törəmənin olmağını xanım özü də əldən müəyyən eləyə bilər. Bəli. Yəni, süd vəzi xəstəliklər, ümumiyyətlə, elə bir xəstəliklər sırasındadır ki, burada gizli getmə prosesi çox nadir hallarda olur. Aygün xan, bu fibrokistik proseslərdən başqa hansı xəstəliklər, xoş xəstəliklər müşahidə edilir? Fibrokistik xəstəliklərdən başqa daha çox, yəni ən çox rastlaşdığımız digər xəstəlik fibroadenomalardır. Fibroadenomalar isə əsasən gənc xanımlarda rastlaşırıq. Bu, deməli, törəmələrin bunlar 20-30 yaş arası qadınlarda müşahidə olunur və ən çox müşahidə olunan süd vəzi törəməsidir. Fibroadenomalar menstrual siklin başlanması ilə bərabər inkişaf etməyə başlayır və tədricən böyüyür. Əsasən 2-3 cm-də ola bilər. 1 cm-dən 10 cm-ə qədər ümumilikdə ölçüsü böyüyə bilər. 5 cm-dən böyük olan fibroadenomalar artıq dev fibroadenomaları və yaxud da filloid fibroadenomaları adlandırılır. Bunlar da mütləq cərrahi müdaxilə tələb edən törəmələrdir. Bəs hansı hallarda bu süd vəzinin xəstəliklərinin bəd xəstəliyə keçmə şansı var, təhlükəsi var? Deməli, fibrokistik xəstəliklər öz-özlüyündə bədxəstəlik xəstəliyə çevrilmir. Ancaq bu zaman hər ay o yeni yaranan hüceyrələrdə bəzən atipik proliferasiya müşahidə olunur. Yəni, hüceyrələrin atipik olaraq böyüməsi müşahidə olunur ki, bunlar da xərçəng önü xəstəlik hesab olunur. Bir də fibroadenomalar zamanı bəzən fibroadenomaların kalsifikasiya olması müşahidə olunur ki, bu da bədxəstəliyə çevrilmə ehtimalını artırır. Bu xəstələr ona görə də məsləhət görülür ki, davamlı olaraq 3 aydan, 6 aydan, 1 ildən bir rutin müayinələrdən keçsinlər. Aygün xan, süd vəzinin xərçəngi, süd vəzi xəstəlikləri yaşadığımız 20-ci əsrin bir bəlası adlanırdı. Bugün artıq 2 endokrin vəzilərdən olan qalxanvari vəzinin xərçəngi, eləcə də süd vəzinin xərçəngi artıq böyük təhlükə yaradan bir xəstəlik sayılmır. Çünki yaranmış olan check-up müayinələri, eləcə də tibbi maariflənmənin böyük rolu var ki, bu xəstələr erkən etaplarda aşkar edilir və bu nə qədər ki erkən etapda aşkar edilir, bir o qədər müalicənin müvəffəqiyyətliyi yüksək olur. Bu barədə nə deyə bilərsiniz? Süd vəzi xəstəlikləri həqiqətən müxtəlif faktorlar nəticəsində artıb, yoxsa bu doğrudan da, məsələn, bir həkim kimi praktikanızda xəstələrin check-up müayinələrdən keçməsi ilə mi əlaqədardır, bu tibbi maariflənmə verilişlərinin çox sayda olması ilə mi əlaqədardır, istərdim, amma bu barədə fikrinizi bildirəsiniz.
Süd fəzi xəstəlikləri ümumiyyətlə yəni çox yayılıb. Sadəcə olaraq bu tibbi maariflənmə hal-hazırda bir xəstələr xanımlarımıza kömək eləyir ki, onlar daha erkən vaxtda bu xəstəliyin aşkara çıxarsınlar və xəstəlikdən bu zaman qurtulma ehtimalı da daha yüksəkdir. Ancaq gecikmiş mərhələlərdə müraciət etdikdə təbii ki, xəstəliyin proqnozu daha da pis olur və xəstələr bu səbəbdən həyatlarını belə itirə bilirlər. Bax, siz Modern Hospitalı təmsil edirsiniz. Modern Hospitalın mamologiya şöbəsində çalışırsınız. Modern hospitalda bugün bax, bizi dinleyen tamaşaçılarımıza eləcə de, məsələn, süd vəzi problemi olan xəstəlikləri müayinə etməkdən ötürü hansı müayinə metodlarınız var? Klinikamızda süd vəzi xəstəliklərini müayinə etmək üçün ultrasəs müayinəsi metodundan çox istifadə edirik. Çünki 35 yaşına qədər olan xanımlar mütləq ultrasəs müayinəsindən keçməlidirlər. Bir də mamografiya müayinəsi vardır ki, mamografiya müayinəsində də 35 yaşdan yuxarı olan qadınlar, yüksək risk qrupuna aid olan qadınlar isə 30 yaşdan sonra mamografiya müayinəsindən keçməlidirlər. Bir də digər hormonal müayinə metodları vardır ki, laborator müayinə metodlarıdır ki, müəyyən hormonlar təyin olunur və süd vəzi xəstəliyi üçün risk yaradan hormonları biz aşkara çıxara bilirik. Başqa bir müayinə də çox önəmli bir müayinədir ki, bu da genetik testlərin aparılmasıdır ki, hal-hazırda klinikamızda bütün dünyada aparılan genetik risk faktorlarını aşkara çıxaran genetik testlər yoxlanılır. Aygün xam, süd vəzi xəstəliklərindən, xüsusilə xoş xəstəliklərindən danışdıq. Süd vəzinin bəd xəstəlikləri hansılardır? Süd vəzinin bəd xəstəliklərinin süd vəzi xərçəngidir ki, bunun da bir çox formaları vardır. İnkişaf mexanizminə, yəni hansı mənbədən kök almasına diqqət yetirsək, müxtəlif süd vəzi xərçəngi formaları vardır. Bu xərçəng, məsələn, xərçəng xəstəliklərinin şikayətləri, o xoş xəstəliklərinin şikayətlərindən fərqlənirmi, yoxsa eyni bir şikayət verir? Yəni, xoş xəstəliklərlə üst-üstə düşən şikayətlər də vardır. Çünki süd vəzi xərçəngində də süd vəzindən axıntılar müşahidə olunur. Sadəcə olaraq, xoş xəstəliklərdən fərqli olaraq bu zaman axıntılar qanlı xarakterli olur və mütləq bu daha geniş müayinə aparmağa səbəb olan bir şikayətdir. Süd vəzinin gecikmiş mərhələlərində, xərçəngin gecikmiş mərhələlərində, süd vəzlərində ağrı müşahidə olunur. Bundan başqa xərçəng üçün xarakterik olan əlamət süd vəzi dərisində portağal qabığı kimi simptomun meydana gəlməsi, eroziyaların olması, süd vəzi giləsinin içəri çəkilməsi kimi əlamətlər ancaq sırf xərçəng xəstəliyi üçün xarakterikdir. Aygün xanım, qeyd etdiniz ki, xərçəngdə süd vəzindən axıntının xarakteri qanlı olur. Yəni, mütləq qanlı xarakterdə varsa bu xərçəngdir deməkdirmi, yoxsa bu bir polipin də qanaması ola bilər, bir qansızmanın da ola bilər? Süd vəzindən gələn qanlı axıntılar 50% xəstələrdə axardaxili papillomaların klinik əlamətidir. Yalnız bir qısım xəstələrdə süd vəzi xərçənginin əlaməti, bəzən isə axarların genişlənməsi, yəni duktal ektaziya dediyimiz xoş xəstəli xəstəliyində klinik əlaməti ola bilər. Yəni, bunun üçün sitoloji müayinə gərəklidir. Aygün xanım, bəzi xanımlar qoltuq altında, boyun nahiyəsində, bədəninin müxtəlif yerlərində şişkinliklər əldəyirlər. Yəni, bu tibbi savada olmayan bunun limfa vəzi olduğunu bilmir, amma həkimlər, məsələn, limfa vəzilərin olduğunu bilir. Əgər süd vəzisində problem olan xanımda qoltuq altında da limfa vəzilərinin böyüməyi varsa, bu, mütləq bunun xərçəngi və qoltuq altında limfa vəzilərinin metastazı mı deməkdir, yoxsa əlavə bir proses nəticəsində də ola bilər? Çünki çox xanımlar onu aşkar etdikdə, hətta həyatdan bir əllərini üzürlər, heç həkimə belə müraciət etmirlər ki, artıq mənim həyatım sona çatdı, bugün sabah öləcəm. Bax, bu barədə, yəni bu fikirə nə açıqlama verə bilərsiniz? Qoltuq altındakı şişkinliklər həm böyümüş limfa düyünlər səbəbindən ola bilər, bir də əlavə süd vəzisi problemi varsa,
Bu səbəbdən də qoltuq altında şişkinlik ola bilər. Ancaq limfa düyünlərin böyüməsi təkcə südvəz xərçəngində deyil, fibrokistik xəstəliklər zamanında və südvəzin iltihabı, yəni mastit zamanında müşahidə olunur. Yalnız xoş xəstəlik xəstəliklər zamanı qoltuq altındakı limfa düyünlərinin ölçüləri norma səviyyəsində olur və dəyişilməmiş xarakterdə olur. Südvəz xərçəngində isə artıq limfa düyünləri böyümüş və dəyişilmiş formada izlənilir. Qoltuq altı dərisinə və ətraf toxumalara fiksasiya olunmuş vəziyyətdə olur, ağrılı olur. Hörmətli tamaşaçılar, verilişimizin bu anında bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, siz Sağlıq Olsun proqramına Modern Hospitalın sponsoru ilə baxırsınız. Modern Hospitalda Modern Doğum Evi fəaliyyətə başladı. Nəzərinizdə olsun ki, Modern Doğum Evi dünya standartlarına cavab verən son modern texnologiyalar tam təchiz olunmuşdur. Əgər yolunu gözlədiyiniz övladın tam sağlamlığını istəyirsinizsə, Modern Hospitalda ana olmaq fürsəti sizə verilir. Ümumi cərrahiyyə, endokrin cərrahiyyə, gastroendoskopiya, artroskopik cərrahiyyə, uroloji əməliyyatlar, qulaq, burun, boğaz cərrahiyyəsi, flebologiya, neurocərrahiyyə, plastik, estetik və rekonstruktiv cərrahiyyə, reanimasiya və anesteziologiya xidməti. Təbabətin modern ünvanı Modern Hospital. Aygün xanım, əvvəllər bu xərçəngə bir ağır bir dəhşətli bir xəstəlik kimi baxılırdısa, bugün xərçəng adi bir xəstəlik kimi baxılır tipdə. Yəni bunun ilkin etaplarından aslı olaraq, buna yanaşım tərzindən aslı olaraq artıq bu bəlanı tamamilə aradan götürmək olur. Amma əfsuslar olsun ki, yenə də bizim xalqımızın mı deyim və bizim xalq kimi də xalqlar var. Belə bir düşüncələri var. Əgər burada xərçəng varsa, buna bıçaq vurmaq olmaz. Yəni, el arasında belə deyirlər. Tək südvəzinə aid deyil, bütün orqanlara aiddir. Demək ki, onu istər punksiyası mı? Məsələn, çox adam əməliyyatı nə tərsə də başa düşmək olur. Amma punksiya eləmək, diaqnozu dəqiqləşdirməkdən ötürü ki, burada xərçəng hüceyrələri var, yoxsa yoxdur. Məsələn, xəstəyə təklif olunur ki, bu orqandan punksiya, nazik iynə ilə punksiya eləyib, bir material götürüb əkməyə vermək lazımdır. Baxaq, yəni, loru dildə desək. İnsanlar hətta bundan belə çəkinirlər ki, birdən orada nəsə bir şey olar, onu yayar, başqa bir yerə keçər və s. Bax, bu fikrə istərdim münasibətinizi bildirəsiz. Südvəzinin funksiyası təkcə bəd xəstəlik törəmələrdə deyil, xoş xəstəlik xəstəliklərdə də aparılması bəzən göstəriş olur. Südvəzinə şübhəli düyün varsa, ya fibradenom varsa, çox böyük ölçüdə kalsinatlı fibradenomlar varsa və böyük ölçüdə kistalar varsa, bunlar mütləq funksiya olunmalıdır. Çünki kistalar funksiya olunduqda bəzən kista möhtəviyyatı aspirasiya olunduqdan sonra onun yerində artıq başqa bir törəmənin arxasında başqa bir törəmənin gizləndiyini müşahidə etmək olur. Buna görə də yəni demək istərdim ki, funksiyadan çəkinmək lazım deyil. Bu, əksinə xəstəliyin daha dəqiq diaqnoz qoyulması üçün bizə və xəstəyə kömək edən bir metoddur. Aygün xanım, sizdə Modern Hospitalda check-up müayinə var. Yəni, mamologiya bölümündə check-up müayinə var. Yəni, hər bir xanım onda onu gələcəkdə gözləyən bir problem varsa, vaxtında aşkar etməkdən ötürü bu müayinələrdən keçir. İstərdim, qısa olaraq bu barədə məlumat verəsiz. Klinikamızda südvəzi xəstəliklərin aşkara çıxarılması üçün yəni, həkim mamologu müayinəsi, bundan başqa ultrasəs müayinə və illik mamografiya müayinəsinin aparılmasından ibarət olan check-up müayinə vardır. Məsələn, bizi bu dəqiqə xanımlarımız izləyir. Bəzilərinin südvəzi tərəfdən şikayətləri var, bəzilərinin şikayətləri yoxdur. Bəzilərin anamnezində var, yəni analarında, bacılarında, yaxın qohumlarında var, bəzilərində yoxdur. Bax, bu xanımlara üst tutaraq nə deyə bilərsiniz? Xanımlarımıza demək istəyirəm ki, istəyir şikayəti olan südvəzinə şikayəti olsa da, olmasa da mütləq hər ildə bir dəfə südvəzlərinin ultrasəs mamografiya müayinəsindən keçmələri məsləhətdir. Çünki bu xəstəliklər daha çox klinik əlamət verməyən bədxəstəli xəstəliklərdir ki, bunlar da artıq gec mərhələlərdə xəstənin özü tərəfindən aşkar olunur. Bunun üçün mütləq vaxtaşırı müayinələrdən keçmələri məsləhət olunur. Çox sağ olun. Hörmətli tamaşaçılar. Verilişimizin birinci bölümü maraqlı olsa belə, əfsuslar olsun ki, sona çatmaq üzrədir və mən studiyamızın bugünkü qonağını bir daha sizə təqdim etmək istəyirəm. Studiyamızın bugünkü qonağı Modern Hospitalın mamologu Maylova Aygün xanım idi. Əgər sizdə belə bir problem varsa, heç bir tərəddüd etmədən Modern Hospitala müraciət edə bilərsiniz.
Hörmət tamaşaçılar, bildiyinizə görə Modern Hospitalda Modern Doğum Evi fəaliyyətə başlayır. Və Modern Doğum Evi fəaliyyətə başladığı ilk gündə dünyaya iki evlat gəldi. Hər ikisi qız uşağıdır. Yəqin ki, ayaqları ruzlular. Bugün Modern Hospitalın Modern Doğum Evində iki gənc qadın analıq sevincinə qovuşub. Bu xanım ilk uşağıdır. Həkimlərin müayinəsindən sonra aşkar olundu ki, uşağın ölçüləri, çanağın ölçülərinə nisbətən tərs mütənasibdir. Ona görə də bu uşağın dünyaya gəlməsini keysəriyyə kəsiyi vasitəsilə icra edildi. Bax, dünən əməliyyat olub, əməliyyat yüksək səviyyədə keçib. Hər şey yaxşıdır, uşaq da sağ salamat, gördüyünüz kimi ananın yanındadır. Mən indi istərdim, bizim sevinc dolusu danışmağımız ayrı, amma bu sevinci yaşayan, yəni ana olmaq, ana olan, analıq pilləsinə yüksələn bir qadının öz dilindən bu sevinci sizə çatdırmağı tamamilə başqa. İstərdik, indi ana özü desin, yəni yaşadığı hissləri, burada olan xidmətləri, ümumiyyətlə ilk analıq hissinin nə olduğunu. Mən dünən analıq hissini yaşadım, çox xoşbəxtəm. İlk gündən Modern Hospitalın pasiyenti olmuşam və sonradan burada doğum evi, doğum şöbəsi açıldı və buranın ilk anası oldum və çox xoşbəxtəm. Bütün qulluqdan, bütün şəraitdən hər bir şey çox gözəldir, çox gözəl qulluq edirlər. Hər bir şey yaxşıdır, ürəyimcəndə. Hörmət tamaşaçılar, biz hal-hazırda Modern Hospitalın, Modern Doğum Evinin uşaq bölümündəyik. Gördüyünüzə görə bura ən son müasir texnologiya ilə tam təchiz olunub. Uşaq ana bətnindən çıxan kimi uşağı ana bətninə uyğun olan temperaturda saxlayan, ona hər bir həyat şəraitini yaradan hər cür cihazlarımız var. Mən istərdim neonatologiya şöbəsinin müdürü Sarıyeva Səidə xanımın dilindən Modern Hospitalın uşaq bölümündə olan şərait barəsində də məlumatınız olsun. Əziz qadınlar, gələcək analar, bizim hospital, Modern Hospitalımızda yeni doğum bölməsi fəaliyyət göstərir. Gələcək uşaqlar üçün, dünyaya gələn körpələrimiz üçün bizim hospitalda, doğum bölməsində hər cür şərait yaradılmışdır. Hal-hazırda dayandığımız yer yeni doğulanlar şöbəsidir. İndiki müasir tələbata uyğun şəkildə hər cür şəraitimiz var. Burada yeni dünyaya gələn uşaqlar arxayınlıqla tam sağlam şəkildə evə yazılacaqlar. Bizim yeni təzə doğulan körpələrimiz üçün hər cür şəraitimiz var. Bu bizim yeni doğulanlar üçün olan küvezlərimizdir. Burada yarımçıq doğulan uşaqlar bir qədər istiliyi təmin edə bilməyən körpələrimiz, ümumiyyətlə tələb olunan şəraitə uyğun olaraq bu uşaqlar bu küvezlərdə yerləşdirilir. Bu küvezlərin böyük üstünlüyü ondan ibarətdir ki, oksigen dotasiyası küvezlərin öz içərisində təmin olunmuşdur. Bu bizim transport küvezimizdir. Hansı uşaqlar ki, ağır vəziyyətdə, yarımçıq doğulan uşaqları ikinci etap müalicəyə göndərməkdən ötürü bu uşaqlar bu transport küvezlərlə yerləşdirilir və təcili yardım maşınlarla lazım olan ikinci etap pediatriya institutuna, yəni lazım olan perinatal mərkəzlərinə köçürürük. Bu bizim monitordur. Monitorda uşağın həyatı göstəriciləri göstərilir. Yəni pulsu, ürək döyünmədir, sonra tənəffüsün sayıdır. Bunlar hamısı monitor vasitəsilə həkim neonatoloq tərəfindən izlənilir. Bu aparat bizdə ağciyərlərin süni tənəffüs aparatıdır. Yarımçıq doğulmuş uşaqlardır, ağır doğulan uşaqlardır, qansızmalı uşaqlardır. Hansı ki ehtiyacı ağciyərlərdə ağciyərlərin süni tənəffüsü lazım olan uşaqlar bu aparata qoşulur. Burada həm də CPAP rejimi ilə işləyən aparatdır. CPAP rejimi tənəffüsün tənzimləyicisi, yəni bu aparata qoşulur. Ondan sonra bizim bələmə stollarımızdır ki, hansı ki özü istilik yuxarıdan təmin olunur, apqar şkalasını özü göstərir. Bizim uşaqlar bu stollarda bələnir.
muayenədən keçdikdən sonra analara verilir. Ümumiyyətlə, müasir tələblərə uyğun olaraq, indi uşaqların çoxu, demək olar ki, 90% hamısı anaların yanındadır. Yəni, özləri, demək olar ki, öz nəzarətləri altında saxlayırlar. Müəyyən proseduralar var ki, hansı ki, uşaq şöbəsində yerinə yetirilir. Bax, o uşaqlar bu stolların üstündə, yəni istiliyin təminatı ilə yerinə yetirilir. Ümumiyyətlə, müasir dövrdə UNICEF-in qərarına əsasən, indi hal-hazırda uşaqlar doğulduqdan sonra yarım saat ərzində uşaq döşə verilir doğum zallarında. Sonra uşaq 2 saatdan sonra ana ilə birlikdə öz palatasına köçürülür, yəni ananın tam nəzarəti altında olur. Müəyyən proseduraları tibb bacısının nəzarəti altında yerinə yetirilir. Əziz xanımlar, bura bizim peyvənd otağımızdır. Ayrıca şöbəmizdən əlavə bizim peyvənd otağımız şöbənin daxilində deyil, onun ayrıca otaqdadır. Bu otaqda uşaqlara yeni doğulmuşda, doğulan uşaqlara peyvənd olunur. Uşaq doğulduqdan 12 saat sonra bu uşağa hepatit B peyvəndi vurulur. Uşağın 3-cü, 4-cü günündən başlayaraq vərəm əleyhinə peyvənd, bir də polimelit vurulur. Bu uşaqlar hamısı burada peyvənd vaksinasiya olunduqdan sonra evə yazılırlar. Buyurun, gələ bilərsiz. Bu bizim yeni doğulmuşlar şöbəsində hər cür şərait olduğuna görə mən əminliklə sizi burada gələcək analarımızı azad olmağa dəvət edirəm. Hörmətli tamaşaçılar, tibbin elə sahələri var ki, orada müsbət nəticə əldə etməkdən ötürü cavan həkimlərin təcrübəsinə ehtiyac var. Lakin elə də sahələr var ki, burada müsbət nəticə yalnız və yalnız praktiki həkimlərin sayəsində əldə edilir. Bu sahələrdən biri də, mən deyərdim, ən başlıcası ginekologiyadır. Çünki ana və uşaq ölümünün faizinin ən az olması məhz doğuşu icra edən həkim ginekoloqun, akuşerkanın, eləcə də neonatoloqun təcrübəsinə əsaslanır. Məhz bu kollektivin professional, praktiki həkim olmaları ana və uşaq ölümünü minimuma endirir. Məhz Modern Hospitalında mən deyərdim ki, ən qabaqcıl nailiyyəti bura Azərbaycanın ən tanınmış akuşerkalarını, neonatoloqlarını və ginekoloqlarını yığmalarındandır. Burada çalışan akuşerkaların, ginekoloqların, neonatoloqların adı respublika səviyyəsində hallanır. Və Elə xanım, Hicran xanım, Səidə xanım, Aslan Nikolayev Zəngiyev, bütün bu professional həkimlər hamısı Modern Hospitalda fəaliyyət göstərir. Bu hal-hazırda biz Modern Hospitalın doğum şöbəsinin doğum zalındayıq. Burada doğumu həyat, doğum prosesini həyata keçirməkdən ötürü ən müasir texnologiyalar var. Bunu gözünüzdə görürsünüz. Təbii ki, texnikanın müasirliyinin böyük üstünlüyü var. Bu, həm həkimin işini asanlaşdırır, eləcə də doğuşun sona çatmağını, müsbət sona çatmağını, yəni keyfiyyətli sona çatmağına şərait yaradır. Bu da hamısı Modern Hospitalda cəmlənib. Hörmətli tamaşaçılar, verilişimizin növbəti bölümünə keçid alırıq. Bu bölümdə Modern Hospitalın qonağıyıq. Bildiyinizə görə Modern Hospitala mütəmadi olaraq hər həftə Türkiyənin və eləcə də Avropanın bir sıra tanınmış xəstəxanalarının professional həkimləri gəlib, bizim xalqımızın müəyyən sahələrdə əziyyət çəkən nümayəndələrinə yerindəcə xidmət göstərirlər. Bunlardan bir sahədə, özdə deyərdim ki, Azərbaycanda çox sayılı xəstələri özündə cəmləyən bir bölüm də damar cərrahiyyəsidir. Modern Hospitalda da damar cərrahiyyəsini tanınmış artıq Azərbaycanda şöhrətli olan həkim cərrah, fliboloq Uğur Cəngəldir. Uğur bəy, istərdim aktual, qlobal bir problem olan varikozlardan,
söhbət açaq. Yəni bu problem barəsində bir sıra verişlərimizdə silsilə şəklində danışmışıq, amma nə qədər də danışsaq yenə də yeri görünür. Həddən artıq çox yayılıb və əvvəllər yaşlı nəsil nümayəndələrinə rast gəlirsə, bu gün artıq gənclərdə belə bu var. Evet. Yəni bax istərdik bu problemlə danışaq. Niyə bu xəstəlik geniş vüsət alıb? Niyə belə geniş yayılıb? Çünkü artık günümüzdeki insanlar eskisi gibi artık daha az çalışmıyor diye düşünüyorum. Şimdikiler daha çok çalışıyor, daha çok ayakta duruyor. Daha yani çok, ne kadar çok dinlenmeye daha az vakit ayırıyor diye düşünüyorum. Bunun dışında şişmanlık şeyden çok fazla yemek yemekten kaynaklanır, şişmanlıktan yemek düzeninin değişmiş olmasından, onun dışında obezitenin artışından insanlar fast foodlara yöneliyor. Fast food yiyor. Daha az zamanda yemek işini bitirmek için. Yemeği çünkü bir iş olarak görüyor. Ve bu da obeziteyi artırıyor. Obezite de varise sebep oluyor. Yani kökelmeler, çekinin evet. artmalı varise sebep. İkinci bir sıklık son zamanlarda yine topuklu ayakkabı giymenin artması. Dik taban ayakkabı, dik taban hündür ayakkabı. Tabii. Başka genetik faktörler. Bir de eskiden kimse dikkat etmezdi pek. Yani güzellik çok önemli değildi diye düşünüyorum. Çok ama yaygınlaştı bu. Estetik problemi çözmek çok değerlendi artık son zamanlarda. O yüzden insanlar bu şikayette gelmeye başlayınca bizim hasta sayımız arttı tabii. Maraqlı bir səhnəni istəyirəm tamaşaçılarımıza çatdıraq. Siz xəstəyə baxırdınız aşağıda. Gənc yaşlı bir qız idi. 23-25 yaşında. Evet. Ayağında varikoz genəlmələr vardı. Evet. Və ona əməliyyat demədiniz. Xəstə istədi əməliyyat olmaq, amma siz dediniz ki, hələ ki damarlar işlər, sadəcə kollaterallara skleroterapiya eləmək lazımdır. Və bundan necə yaxa qurtarım? Siz dediniz o dik taban ayaqqabı giymə. Xəstənin ayağında da dik taban ayaq. Kızın anası dedi ki, bunun ne yaşı var ki alçak tabanda gelsin? Yani bunda həqiqətən valideynlerin, eləcə də gənc xanımların da büyük rolu var. Düşünürler ki, dik taban ayakkabı giyməklə gözəl görünürler, etrafın diqqətini özlerine cəlb edirlər, ama ki, özlerini bədbaxt edirlər. Bilmiyorum, sadece varisle ilgilendiğim için mi burada özellikle dikkatimi çekiyor dik taban ayakkabılar? Yani başka yerde, mesela Türkiye'de ben görmüyorum, çok nadir. Ya, Azərbaycanda həqiqətən etiraf eləmək lazımdır, bu çoxdur. Doktor, bu aşağı etiraf venaların varikoz genəlməsi. Mən istərdim, bax, heç o şikayetlerinden, kliniki simptomlarından danışmadan əvvəl, bu hansı ağırlaşmalar verə bilər? Bir kere hiç onu beklemeye gerek yok, yani belirti vermesini. Ailesinde varis olan herkesin mutlaka muayene olması lazım. Mutlaka bir renkli doplerden geçmesi gerekiyor. İçeride bir sorun var mı yok mu? Onu görmek gerekiyor. Çünkü kendisi fark etmeyebilir. Hastaya bir herhangi bir belirti vermeyebilir. Yani şikayeti olmayabilir hastanın. Parmak kadar büyümüş, yani normal çapının 3 katına çıkmış bir varis paketi bile ağrı yapmayabilir. Trombüs yapmayabilir. Yani damar içerisinde pıhtı oluşmayabilir. Şişlik yapmayabilir. Bu yüzden herhangi bir şikayeti olmasa bile insanların ailesinde varis varsa muayene olması gerekiyor. Bunun dışında ne gibi belirtiler verir? En fazla gördüğümüz şey şişliktir. Varis en fazla şişlik yapan sebeplerden biridir. Tabii tek başına değil, lenfödem de varsa onunla beraber de yapabilir. Ama varis özellikle şişlik için tedavi edilir. Yani şişlik yapıyorsa o gerçekten varistir. Ama kronik venöz yetersizlik dediğimiz derindeki toplar damarın yetersizliğinde de şişlikler olabiliyor. O ayrı bir konu ama varisin asıl en çok yaptığı belirti şişliktir. İkincisi ağrı yapar. Ağrı nasıl bir ağrı? Kramp tarzında. Gece birdenbire bir kramp girer baldıra.
baldır bölgesindeki kaslara ve korkunç bir ağrıdır, uykudan uyandırır. Geçmesi de çok zordur. Gündüz de yine oluşabilir kramplar. Özellikle akşam saatlerinde, sabahtan akşama kadar ayakta kalan bir insan için akşam saatlerinde şişlikle beraber yine ağrı oluşacaktır. Varisin ağrısının özelliği diğer kas, eklem ve sinir sistemine bağlı oluşan ağrıdan farklı olarak bacaklarınızı yukarı kaldırdığınızda geçer. Öyle bir özelliği vardır. Bunu böyle bu şekilde ayırt edebiliriz. Eğer bacaklarınızı yukarı kaldırdığınızda ağrınız geçmezse, bacak ağrınız, o zaman bu başka bir sebeptendir. Demek ki aşağıda varikozundan değil. Değil tabii. Bel fıtığı olabilir. Yani belde yırtık olabilir. Protrüzya dediğimiz şeyler olabilir. Kemik, kasla ilgili problemler olabilir. Nöropati olabilir. Yani varis düşünülmez. Diğer bir bulgu tromb dediğiniz trombüs oluşması, damar içerisinde pıhtı oluşması. Bu nadirdir ancak çok ilerlemiş hastalarda görülürdü. Ben burada yani özellikle burada gördüğüm hastaların neredeyse yarısında trombüs var. Ya ilerlemiş hastalar, bunlar tedavi edilmediği için ilerlemiş hastalar damar içerisinde pıhtı oturduğu zaman bunun tedavisi çok daha zorlaşıyor. Çünkü o trombüsün komünikan dallardan ilerleyerek içerideki derin toplar damarı bozma, orada pıhtı oluşturma, o pıhtının gidip akciğer damarına tıkama olasılığı var. Eğer trombüs oturduğu takdirde yapılması gereken şey bir onu eritmek. Yani rekanalizasyon dediğimiz antikoagülan ilaçlarla damarı içerisindeki o pıhtıyı eritmek. Diğer bir belirti damar üzerinde kızarıklık. Kızarıklık bu tromboflebit dediğimiz bir komplikasyondur aslında. Varisin yaptığı bir komplikasyon. Enfeksiyondan dolayı oluşur. Varisin özelliği dediğim gibi aşağıda şişlik, beslenememe. Kan yukarı çıkamadığı için, aşağıda biriktiği için beslenemiyor ayak. Ayakta bir de ıslaklık da varsa mantar oluşuyor tırnaklarda, ayak parmak aralarında. Bu mantarda özelliği, hasta bir fırsatçı bir enfeksiyonudur o. Opportunist enfeksiyon. Kendi hasta basit bir başka bir hastalığında, vücut direncinin kırıldığında kendisi açığa çıkar ve tromboflebit yapar. Damarı boylu boyunca iltihap oluşturur, enfeksiyon oluşturur. Şimdi başka neler yapabilir varis? Belirti verebilir. Onun dışında görüntü. En sonda diyorum ama en çok gördüğümüz şey görüntü. Böyle küçük kılcal damarlar. Hanımların da hekime müracaat eləməyin başlıca səbəbi budur. Evet, heç nə o ağrılar, nə o şişkinliklər narahat eləmir. Evet. Xarici görüntünün pis olmağı evet. Hekime gəlməyinə məcbur edir. Ama en çok gördüğümüz ama en korkulmayacak yani herhangi bir komplikasyonu olmayan bir şeydir. Masumdur aslında onlar. Sadece görüntü dışında hiçbir zorluk çıkarmazlar. Ama bundan önce saydıklarım çok da önemli şeylerdir. Uğur Bey, aşağı etraf venaların varikoz genelmesinin hansı müalice üsulları var? Müalicesi yani tedavisi hastanın hastalığa değil hastaya göre değişir. Her hastanın ayrıdır. Bir kere önce renkli doplerle damarın neresi hasta onun tespitini yapılması gerekiyor. Bacaktaki alt ekstremitenin toplar damar sistemi yüzeyel ve derin olmak üzere ikiye ayrılıyor. Derinin hastalığında herhangi bir şey yapamıyoruz. Sadece konservatif kalıyoruz. Derindeki toplar damarın hastalığında. Yüzeyeldekinde ise asıl varisi sebep olandır ve tedavisi artık günümüzde çok kolaydır. Hele erken yapıldığında çok güzel sonuçlar alıyoruz. Eğer renkli doplerde yüzeyel toplar damar boylu boyunca ileri derecede hastalanmış, kan taşıyamıyorsa yukarıya, o zaman o damarın iptali şart.
Çünkü kendisi yukarı göndermesi gereken kanı, ki normalde sapasağlam olsa bile %5-10 arasında iş yapıyordu. Şimdi ise yük bindiriyor. Kendisi iş yapmıyor. Kan tutuyor içerisinde. Gittikçe şişiyor. Yaklaşık toplam kılcal damarlarıyla beraber 500 cc'lik en az kanı içinde tutuyor. Bu demektir ki hasta bacağına 500 cc'lik bir su şişesini bağlamış, öyle geziyor. Tedavinin değerini şimdi daha iyi anlayabiliriz. Bizim yapacağımız tedavi hastanın o 500 cc'lik ağırlığını almak. Böylece hasta ama işlemden sonra daha hafifleyecek. Ama tabii ki başka sebepler de yoksa tabii ki. Her hasta için ayrı ayrıdır bu. Demek istediğim şey, en önemli şey bu. Hastalık yok, hasta vardır. Diyelim ki yüzeyel toplar damar sağlam. Ama sadece pakeler yapmış, dalları bozulmuş. Bunların tedavisi çok çok daha basit. Günümüzde skleroterapi, köpük tedavisi dediğimiz tedavi şekliyle onları yapıştırıyoruz ve yapılması çok da önemli değil. Sadece estetik amaçlı bir tedavidir. Bunun dışında yüzeyel toplar damar sistemi ileri derecede hasta ama derindeki toplar damar da hasta. Eğer derindeki toplar damar grade 1-2, yani birinci, ikinci mertebede ise, ilerlememişse, o zaman yüzeyel toplar damarı iptal edebiliriz. Derindeki toplar damar ileri derecede hasta ise, o zaman hiçbir şey yapamıyoruz, konservatif kalıyoruz. Yüzeyel toplar damarda trombüs varsa, tromb varsa, yani pıhtı varsa ve yeni oluşan bir enfeksiyon yoksa, o zaman o damarı yine çıkarmakta fayda vardır. Hiç rekanalizasyon falan beklemeye gerek yok. Çıkarmak hasta için daha iyi olur. Nasıl yapıyoruz bu tedavi şekillerine geldiğimizde? Çok çeşitli, geniş bir spektrumu vardır bu tedavi şekillerinin. En fazla yaptığımız şey lazerdir son zamanlarda. Lazerle yüzeyel toplar damar açık, trombüs oluşmamış ise ve ileri derecede hasta ise içeriden yakıyoruz. Ayak bileğinden cut down yapıyoruz veya iğne ile içinden tel gönderiyoruz. Telinden sonra kateter gönderiyoruz. O telin kılavuzluğu aracılığıyla. Kateterden sonra da teli çıkardıktan sonra içerisine bir fiber dediğimiz lazer ışınını gönderecek ince bir tel daha gönderiyoruz. Ve kasık bölgesinin bir santim aşağısından saphenofemoral junction dediğimiz yüzeyel toplar damarla derin toplar damarın birleştiği yerin bir santim altından dize kadar içeriden damarı yakıyoruz. Yakıp ondan sonra eğer pakeleri varsa pakeleri de alıyoruz. Bu yöntem artık günümüzde ameliyatın yerine geçmiştir. Ameliyat hangi hastalarda yapıyoruz? Eğer hastanın trombüsü var ise, trombüsü var ise kateter göndermemiz zor olacağı için mecburen lazer olmuyor. İleri derecede genişlemiş bir safenvende lazer tedavisi içeriden yakmamıza rağmen genişlemiş olduğu için ve safen başarısızlık olasılığımız yüksek oluyor. O yüzden ameliyatı tercih ediyoruz. Ameliyatı nasıl yapıyoruz? Yine ayak bileğinden veya kasıktan açıyoruz. Kasıktan damarı buluyoruz. Yine yüzeyel toplar damarla derin toplar damar arasındaki bağlantıyı ve diğer dalları bulup bağlıyoruz. Yüzeyel toplar damarın içerisinden veya safena magna dediğimiz damar içerisinden tel gönderiyoruz kasığa kadar. Şeyden bileğe kadar. Bilekten itibaren de çekip çıkartıyoruz damarı. Bunun dışında başka bir diğer tedavi şekli köpük tedavisi. Eğer hastanın vena saphena magnası sağlamsa dediğim gibi veya çok ilerlememiş bir kaçağı varsa dallarının içerisine bir dışarıda bir köpük üretip köpüğü veriyoruz. Köpüğün özelliği içerisinde hem sklerozan madde var hem de hava var. Havadan dolayı herhangi bir aşağıdan yaptığımız köpük yukarı doğru çıkacaktır.
Böylece daha uzun, daha büyük bir yeri etkilemiş olacak. Bir yerden yaptığımız daha çok etki edecek. Skleroterapi öyle değil. Skleroterapi sadece yaptığımız yeri etkileniyor. Köpükten farkı odur. Skleroterapi daha kolay, daha ince damarlar için yapıyoruz. Köpüğü ise daha büyük, mesela 3 milim, 4 milim arası damarlar için. Skleroterapi 1 milim, 2 milim damarları için. Bir de son zamanlarda yüzeye lazer çıktı. 1 milimin altındaki damarlar için dışarıdan yakıyoruz. Onlar da yine estetik amaçlı tamamen. Teşekkür ederim Uğur Bey. Həqiqətən ardıcı olarak bütün problemlərdə hansı müayinə, hansı müalicə texnikləri icra olunmalıdır, sadaladınız. Ötən əsrlərdə hər hansı bir xəstəlik, xüsusilə cərrahi müdaxilə bir problem idi. Həm əməliyyatı keçirəcək adam üçün, eləcə də onun yaxınları üçün, eləcə də qohum-əqrəbə üçün. Məsələn, filankəs əməliyyat olurdu, bir 5-6 ay ondan qabaq hazırlıq olurdu. Əməliyyatdan sonra xəstə 10 gün, 1 həftə, 2 həftə, 1 ay bəzən xəstəxanada yatırdı, ondan sonra evə gedirdi. Bugün artıq tibb inkişaf edib, hər hansı bir cərrahi müdaxilə bir həyat tərzi kimi baxılır. Yəni, ən azından bir həkim kimi deyim ki, bugün söhbətimizin əvvəlindəki qeyd elədiniz, hamının işi artıb, əvvəlkinə baxanda çox işləyir. Məsələn, xəstələr həkim yanına həftə arası gəlmək istəmirlər, yalnız bazar günü gəlmək istəyirlər. Yəni, biz artıq sağlamlığımıza bu qədər ucuz baxırıq. Amma bu, həyat tərzi ilə də əlaqədar olan bir şeydir. Eləcə də cərrahi müdaxilələr. Əməliyyat olmaq istəyən adam həftə sonu əməliyyat olub, həftənin əvvəli işə getmək istəyir. Bu, bir çox sahələrdə öz yerini tutub. Damar cərrahiyyəsində də belədir. Əvvəllər 10 günlərlə yatan xəstə bugün həftə sonu əməliyyat olur. Həftənin başında işə gedir. Buna şərait yaradan nədir? Tibbi texnikadır mı? Və bu texnika bugün Azərbaycanda, modern hospitalda var mı? Var. Yüzeyə lazer sistemi var. Lazerli ablasyon, endolazer var şu anda. Yəni o lazerlə əməliyyat icra etməyin nəticəsində xəstə həftənin sonu əməliyyat olur, həftə əvvəli iş başlayır. Çox sağ olun maraqlı söhbətinizə görə və bizi bax dinləyən, izləyən tamaşaçılarımızın bu sizin sahənizə həsr olunan bu tibbi mariflənmə yönündə daha bir neçə addım irəli getməyinə səbəbkar olduğunuza görə. Sizə həm öz adımdan, eləcə də bizi izləyən tamaşaçılarımız adından minnətdarlıq bildirirəm. Sağ olun. Hörmətli tamaşaçılar, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bugün qonağı olduğumuz həkim Türkiyədən hər ay mütəmadi olaraq Bakıya təşrif buyuran Türkiyənin tanınmış profesional cərrahı, damar cərrahı olan Uğur Cəngəl idi. Əgər xüsusilə bizi izləyən xanımlar, istər gənc, istər orta, istər yaşlı nəsil nümayəndələri, əgər sizin ayaqlarınızda, aşağı ətraflarınızda varikoz genəlmə varsa, istər birinci tip, istər ən axırıncı ağır formaları, heç bir tərəddüd etmədən Uğur bəyin bilik və bacarığından bəhrələnə bilərsiniz və bununla da qısa zaman ərzində ən maksimum sağlamlıq əldə etmiş olarsınız. Bir daha sizə minnətdarlıq bildirirəm. Sağ olun. Təşəkkür edirəm. Verilişin sponsoru Modern Hospitaldır. Bax belə, hörmətli tamaşaçılar, sağlıq olsunun bu yay fəslində bugünkü buraxılışı da bu cür sona çatdı. Düşünürəm ki, bugün də bizim verilişimizi evində dincələn tamaşaçılarımız izlədilər. Çünki indi yay fəsli olduğuna görə hamı uzaq ölkələrdə, bəlkə də dəniz kənarında dincəlirlər. Amma kim ki fürsətdən istifadə edib, bizim verilişi sevir, o bazar günü saat 11-də aynəsi izləyərək ekran qarşısında olur. Heç bir fəslin mənfi təsirləri sizin sağlamlığınıza zərər gətirməsin. Bunun sirlərini bilmək istəyərsinizsə, Sağlıq Olsun proqramını izləyin. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşək. We'll be right back.